Salam, hər vaxtınız xeyirli olsun. Bu gün 2023-cü il test toplusu bioloji. Generativ orqanlar. Qaldığımız yerdən davam edirdik. 41-ci sualda qalmışdıq başlaq dərsimizə. Saplaqlı çiçəkləri olan çiçək qruplarını göstərin. Saplaqlı çiçəkləri olan bitkilərimiz, yəni çiçək qrupları dərsinə verilmişdi. Qalxan çiçək qrupunda vardı, mürəkkəb çətir çiçək qrupunda vardı saplaqlar. Ətli sümbül qıçada olmur. Ona görə də olmaz. Salxım tiçəc qrupunda saplaqlıdır. Sadə çətir saplaqlıdır. Qalxan tiçəc qrupu saplaqlıdır. Mürəkkəb çətir saplaqlı tiçəc qrupu olacaqdı. 41-ci sualımızın cavabı B variantı düzdür. 40-cı qıça tiçəc qrupu başcıqdan nə ilə fərqlənir? Qıça da bilirsiz ki, saplaqsızdır, başcıqda da saplaqsızdır. Sadəcə qıça dəyirimi ətləşmiş əsas oxa malikdir. Qıça yox, bağışlayın, silindirik, amma başlıq isə dairəmi olurdu. Ona görə də silindirik olanı tapacağıq biz burdan. Deməli A variantına baxırıq. Qıtsada dişli qrupunun oxu ətlidirdir. Tam düzdür. Başlıq isə üzərində qısa saplaqlı dişçiklər yerləşən silindirik oxamayışdır. Xeyr, başlıqda ol olmurdu. Yəni başlıq dişli qrupu əlamətinin fərqini tapmalıyıq. Qıtsadan eyni zamanda bir-birindən fərqli əlamətlə göstərilməlidir. Başlıq mürcəb dişli qrupudur qıtsa sadədir. Xeyr, bu səhvdir. Qıtsa mürəkkəbdir. Başçısı haqqında heç nə verməyibdi. Yəni sadə idi. Mürəkkəb qıtsa üzərində saplaqsız hissəcəklər yerləşən qalın silindirik ətli oxa, tam silindirik ox deyilsə qıtsa düzdür. Başlıq isə üzərində saplaqsız hissəcəklər yerləşən dairələnmiş ətli oxa. Tamam, bu düzdür. Bu dairmidi, o isə silindirdir. Əsas budur. İkisi də saplaqsızdır. Ona görə də D variantı düzdür. Albalının hissəcək qrupunun sxematik təsviri alma albalı soğan növücülü D variantıdır. Yen yani, sadə çətir. İnciz çiçəyinin çiçək qrupunun sxematik təsviri salxım çiçək qrupudur. A variantıdır. 44-cü A olacaqdır. 45-ci Novruz çiçəyi də almal al, balı soğan novruzcülü demişdik. Bu sadə çətirdi. C variantıdır. Eee sonra əgər eyni bir bitci üzərində iki tip çiçək qrupu inkişaf edirsə, iki tip çiçəyi varsa bir bitci üzərindədirsə, bu bir evli bitkimiz olacaq. 46-cı B variantıdır. Çünki bu bir evli bitkin xüsiyyətini deyir bizə. Sonra 47-ci sual əgər eyni bir bitçi üzərində bircinsli çiçəklərə malik bir tip çiçək qrupu inkişaf edirsə deməli burada nə bir deyir bir bitçi üzərində deyir bircinsli çiçəkdir və bir tip çiçək qrupu inkişaf edirsə deməli bu bitçi necədir bir bitçi üzərindədəsə bu 47-ci sualda b variantı iki evli bitçi olacaqdır niyə bir tip çiçək inkişaf eləyir də ya erkək ya da dişi çiçək eləyirdi ona görə də iki evli olacaqdı 47 b Sonra tozluq borusu ixtişaf eləyir. Bəyəq dedik bunu. Tozluq dənəsindən ixtişaf eləyirdi. Cücər ir idi ki, ciyazlığı yapışqanlı şəkərli maye buraxır. Yapışqan onu saxlayır, şəkər onu qidalandırır, olur tozluq dənəsi, boru. Boru uzanır. Havanın yağışlı keçməsi hansı bitkilərin çiçəklərinin tozlanmasını məna ola bilməz. Tam hava yağışlı keçirdi. Bilirsiniz ki, yağış yağanda həşəratlar uçmurdu, soyuq idi. Ona görə də məna ola bilməz deyirsə, öz-özünə tozlanan bitki ağacları yağ, həşərət tozlanan çıxacaq. Burada günə baxan var, oxumayın. Günə baxan, günə baxan var, oxumayın. Burada da var günə baxan, oxumayın. Buğda noxud və ləmir, yəni bunu çıxdıq bunları. Təbii ki, bunu də əzbər bilməliyik. Buğda, noxud, bələmir, arpa öz-özünə tozlanan bitkidir. Havanın yağışla keçməsi hansı bitkilərin çiçəklərinin tozlanmasına mane ola bilməz? Yenə də öz-özünə tozlanan bitki axtaracağıq. Kartof, pomidor, lobiya, noxud. 50-ci A variantı düzdür. Bunlar da öz-özünə tozlanır. Sonra yalnız iki evli bitkiləri qeyd eləyindir. Söyüt, qovaq, qarğıdal. Qarğıdalı bir evlidir. Xiyar qarğıdalı olmaz, bir evlidir. Qovaq, söyük, gizicən. İki evli bitkilərdən 51 C variantı düzgün cavabdır. Mürəkkəb sümbül çiçək qrupuna əmələ gətirən bitkilər. Mürəkkəb sümbül çiçək qrupu soğan, novruz çiçəyi albalı. Novruz gülü sadə cətirik də olmaz. Mürəkkəb sümbül deyirsə biz buğda, arpa, çovdar axtarmalıyıq. Elə bu sadə cavab D variantında verilibdi. Digərləri olmayacaqdı. Səbət çiçək qrupuna əmələ gətirən bitkilər. Səbət çiçək qrupu biz mürəkkəb çiçəklər fəsləsini axtaracağıq. Burada səbət çiçək qrupuna malik olan E variantıdır. Astra, Junabakan, zəncirotu mürəkkəb çiçəklərdir. 53 E variantı düzdür. Süpürgeç çiçək qrupuna mələcəət edirən bitkilər, süpürgeç çiçək qrupu xüsusilə məsəl üçün deyək qarğıdalı nərçə çiçəkləri, vərəmirdə olurdu, darıda olurdu, çəltikdə olurdu. Bu da E variantında göstərilibdi. Digərləri olmayacaq. 54 E əzbərləməli faktoloji məlumatlarda bunlar. Örtülü toxumlu bitkinin çiçəyi öz-özünə tozlanırsa bu bitkini adlandırmaq olar öz özünə tozlanırsa əgər bu iki cinsli çiçəyi vardı. İkincili çiçəkdə bir evli bitki də olur. Ona görə bir evli iki cinsiyyətli çiçəyi var. 55 B variantı olacaq. Söyğ ağacının bütün çiçəkləri yaşıl rəngdədir. Deməli bu dişi çiçəklər daşıyır. Bu ağac üzərində nə ola bilməz? Dişiciyi olar, birincili çiçək var, çiçək qrupu olar, erkəkçi olmaz. B variantı, çünki o sarı çiçəkləri daşıyırdı. Ona görə də 56 B düzgün cavab B olacaqdı. Sonra 57-ci sualı oxuyaq. Söyüd ağacının bütün çiçəkləri sarımtıl rəngdədirsə, onda bu ağac üzərində nə ola bilməz? Sarımtıl sayrçəkli dişiçici olmayacaq elə A variantı düzdür. Qarğıdalda özündə tozlanma getmir. Çünki qarğıdalda özündə tozlanma çünki ayrı-ayrı çiçəklərdə yerləşirdi. Bitki üzərində olsalar da çiçəklər bir cinsli idi. Əmələ gələn tozluqların sayı az olur. Xeyr, onun dişiçici və erkəçciklər müxtəlif bitkilərin üzərində yerləşir. Xeyr, bir evli bitki idi. Onun dişiçici və erkəçciklər müxtəlif çiçəklərdə yerləşir. Bəli erkək çiçəklər bitki üçün təpə hissəsində yerləşən süpürgə çiçək qrupuydu. Dişi çiçəklər bitkidə yarpağın qoltuğunda, qonunda yerləşən xüsusi ilə, qısa çiçək qrupunda yerləşir. C variantı düzdür. Burdakı e, diaqram kimi veriblər. Buna baxaq. Ətləşmiş çiçək oxuna plus qoyublar. Çiçəkləri bir cinslidirdi, plus qoyublar və iki evli bitkiyə minus qoyublar. X-i tapırıq biz. Bilirik ki, ətləşmiş çiçək oxunu bayaq qeyd elədik ki, olurdu misal üçün ətli sümbül, bir də başlıq var idi. Bir də çiçək bir cinslidirsə medicisli çiçəyi, məsəl üçün dedik biz qarğıdalı, dişi çiçəyi. Qarğıdalı da burada veriblər, ətli sümbül çiçək qrupun deyiblər. Sonra bir də veriblər sadə çətir, salxım çiçək qruplarına aid olan bitkilər. Burada bitkiləri baxırıq, hamısında 2-2 veriblər vergüllə və sözüylə vədən istifadə ediblər. Yəni ikisi bir birinə aiddir, ikisi də birinə aiddir, digərinə. Ona görə vergül qoyublar. Sadə çətir axtarırıq, alma albalı soğan, Novruzgülü vardı burada. Deməli, alma albalı soğan, Novruzgülü hardadır? Baxın, novruz çiçəyi ilə albalı burdadır. Sonra deyir ki, salxım çiçək qrupu incisəyi kələmi də D variantı 60-cı sualda xüsusi olacaqdır. 61. Mürəkkəb sünbül mürəkkəb çətir. Yenə eyni qayda, eyni yazdıqlar. Mürəkkəb sünbül iki bitçi tapacağıq yenə. Yer kök mürəkkəb sünbül deməli sadə sünbül bağ yarpağıdır. Mürəkkəb sünbül bayaq dedik ki, buğda, çovdar, arpa bitkilərimiz idi. Onca çovdar, narpaan veriblər. D variantı mürəkkəb çətirdə yer kökü ilə cəfəri. 61 D variantı düzgündür. 60-cı sual uzanmış əsas çiçək oxunun üzərində çiçəklər saplaqlarda növbəli düzülübdü. Bu hansı çiçək qrupudur? Salxım çiçək qrupudur. Bu uzanıbdı əsas ox üzərində saplaqlı düzülüblər. Salxım çiçək qrupu da incisəyində olur 62 C variantı. 63 hansı xüsusiyyətlər küləklə tozlanan bitkiləri, rin çiçəkləri üçün seçə bilər? Küləklə tozlanan bitkilərin çiçəkləri necə olur? İri olur. Xeyr. Uzun erkəcəli saplağı olur, 2 düzdür. Görkəmsiz çiçəy olur, 3 də düzdür. Parlıq rəngə ehtiyacı yoxdur, xoş ətri yoxdur. Xırda uzun quru tozluqlar. Altı da düzdür. 2 3 6 63 B variantı düzgündür. 64 həşəratla tozlanın bitciyin, eee, bitciyin çiçəyində nektar qoxu olmazsa, ondan sonra yığılma olması həşərat cəlb edə bilər. Deməli həşərat nə məqsədlə gedir orda çiçəyimizə? Bir nektar yesin, bir də tozluq yesin. Məsəl üçün arı ilə kəpənəyin ağzı deyək ki, nektar yeməyə xüsusilə uyğunlaşıbdı. Ona görə də onlar nektar yeməyə gedir. Milteynin böcəksə deyək ki, əsasən tozluq yeməyə gedir. Bizə olsun böcəklər xüsusilə xaşxaşlarədə gedir tozluq yeyir. Yəni budur vəziyyət. Ona görə də bu nektar yemirsə, əgər, tozluq yeyəcəşti. A variant 34A. Mən əsasən qeyd elədim, amma məsəl üçün arı tozluğu da götürüb aparır yuvasına, ondan da istifadə edə bilər və qida çiminin e, balaları yedizdirir. Sonra sxeməsasən bitkilərin əsəriyətinin çiçəklərinin tozlanma ilə əlaqədar olaraq Tozlanma ilə əlaqədar olaraq burada öz-özünə tozlanma göstərilibdi. Bilirsiniz ki, bu erkəkcilik, bu dişilik bud, læçəkçələr, bu kasa, bu çiçək saplağı, bu da yataqdır göstərilibdi. Açıl meftublu læçəkçələr öncə qapaqlı öz-özünə tozlanma gedibdi. Burada da özünə tozlanma xüsiyyəti deyilir. Həm erkəksi, həm də dişilik olur, düzdür? Bol nektar tozluq olur. Xeyirə ehtiyac yoxdur. Yalnız erkəksi və dişilik olur. Erkəksik və dişilik vardı. Yalnız deyildiyi üçün olmaz. Səhv deyənə erkəksik və dişilik eyni vaxta düşür. Bəli, o da olar 1 4 Əşçəciklər dişsizən uşaqda yerləşir. Xeyr, eşçəcək aşağıdə yerləşsə öz özünü tozlandırmaz. Dişsizliklər eşçəcən aşağıda yerləşir. Bəli, bu düzgün cavabdır. 1 4 6 65-ci düzgün cavabdır. Uyğunluğu müəyyən edəcək burada. Uyğunluğu müəyyən etmək üçün deməli bizim 60 eee deməli 6-cı suala baxırıq. Uyğunluğu müəyyən elirik. Uyğunluq müəyyən olunması üçün 1 sonra 2, sonra 3 e, cavablarımıza uyğunlaşdıracağıq. Tozlanma yolu küləklə tozlanma 1-dir. Şu lənlə tozlanan bitkilərimiz tovdardır. 1C. Sonra düjülər vasitəsilə tozlananlar astır adı, mürcəbbçəklər fəsli. Bir də XH D variantıdır. A ilə D 2 AD olacaqdır. 3-cü öz-özünə tozlanan bitkilərimiz noxudla arpadır. BE olacaqdır. BE. Deməli 1C, 2AD, 3BE variantı 66-da olacaq. Axırıncı sualımızı oxuyaq, 67-ci sualımızı. Burada nə verilibdi? Deməli burada verilən Burda verilən məlumatlar çiçək qruplarıdır. Çiçək qruplarının soldan sağa ardıcıllığına uyğun olaraq biçilən müvafiq ardıcıllığını müəyyən eləyəcəyik biz burada. Bax görək hansı ardıcıllığı ilə düzülüb bu çiçəklərimiz. Soldan sağa deyirsə 1 2 3 4 5 bu qaydada gələcəkdi. Sadə çətirdir, sadə çətir burada verilib də albalıd olur. Deməli birinci gələn rəqəm 3 gələcəkdi. Sonra Bu sadə sümbüldür. Sadə sümbül bağ yarpağıda olur. 4 gələcəkdir. Sonra bu ə, salxım çiçək qrupudur. Əsas oxu uzanan çiçəklər saplaqlıdır, görürsüz. Bu sadə salxım ə, olan bitkimiz üstcüyotu 5 gələcəkdir. Sonra ə, bu başlıq çiçək qrupudur. Başlıq çiçək qrupu yonzadadır olur. Bu, 2 gələcəkdir. Bir də vardı, axırıncı ə, dediyimiz bu qalxan çiçək qrupudur. Qalxan çiçək qrupuda 1 gələcəkdir. Axırıncı qalmozu da oydu, yemişən olacaq. Deməli, 67-ci sualda baxdıq. Yenə suallara baxın. Dərsi bitirəndən sonra adətən testləri həll etməyə çalışın. Çətinliğiniz olsa soruşa bilərsiniz. Uğurlar. Sağ olun.